Kəndli Sərxoşalda və ya sənədsiz idarə etmə, avtomobillərin konstruksiyasında qanunsuz dəyişikliyə yol vermə, əlavə səs siqnalları, işıqlar, eyni zamanda görməni məhdudlaşdıran pərdə və plyonkalardan istifadə hallarına qarşı təşkil olunub. Şəhərin Nizami və Atatürk prospektində keçirilən reyd zamanı qeyd olunan qayda pozuntularına yol verən xeyli sayda sürücü aşkar edilib. Saxlanılan sürücülərdən əksəri yerində cərimə olunub, 12 nəqliyyat vasitəsi istismara dayandırılaraq cərimə meydançasına aparılıb. Onlar deməli hələvə avadanlıq quraşdırmış, konstruksiya dəyişiklik etmiş, ha belə pərdə plyonka nəqliyyat vasitələri deməli tərəfimizdən saxlanılaraq mühafizə olunan durağa göndərildi. Lakin buna baxmayaraq yenə də bu tip sürücülər deməli var və onlar barəsində də bundan sonra da tədbirlərimiz davam etdiriləcəkdir. Avtomobillərdə pərdə və plyonkalardan istifadəyə icazə müddəti başa çatdığından yol polis əməkdaşları bu qaydaya əməl etməyən sürücülərə qarşı reydləri davam etdirəcək. Qaydalara uyğun olaraq nəqliyyat vasitələrində pərdə və plyonkalardan istifadə müddəti mayın 1-dən noyabrın 15-inə kimidir. Zülfiyyə Elmanqızı, Elton Cabbarlı, İlgün İsaoğlu, Gəncə. Gəncədə Yehova şahidləri dini cərəyanın təbliği ilə məşğul olan şəxslər məsuliyyətə cəlb olunub. Gəncə şəhər Baş Polis İdarəsi ilə Kəpəz rayon Polis İdarəsi əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində Gəncə şəhər